Selamlar. Bir testin izahını vermek istedim. Çünkü son hazırladığım sınav imtihanlarında en çok bu tipli suallarda səhv olduğunu görürüm. Hatta sualın səhv olduğunu iddia edenler de olur. Burada sualın şərtinə diqqətlə bakmak lazımdır. Bu tip suallarda iki cür şərt ola bilər. Bir belə ola bilər ki, hansı şairə və yaxud da yazıcıya bu xüsusiyyətlərin hamısını aid eləmək olar. Amma sırf bu sualda şərt belədir ki, verilmiş xüsusiyyətlərin yalnız birinin aid olduğu şairi seçin. Biz belə edək. Birinci xüsusiyyətlərə baxaq. İki dildə əsərlər yazmaq, şahlara ibrət dərsi vermək məqsəd daşıyan əsərlər yazmaq, Ərəb dilində elmi fəlsəfi əsər, iki vəzində əsər və iki ədəbi növdə əsər. Variantlarımız da Nizami, Füzuli, Vaqif, Zakir, Xətai. A variantından başlayaq. Nizami Gəncəvi. İki dildə əsər yazıbmı? Xeyr, yalnız farsça yazıb. Şahlara ibrət dərsi vermək məqsəd daşıyan əsərlər yazıbmı? Təbii ki, yazıb. Ərəb dilində elmi fəlsəfi əsər yazıbmı? Xeyr, elə birinci variantda da onu qeyd elədik ki, yalnız farsça yazıb. Özdə yalnız bədii əsərlər yazıb. İki vəzində əsər yazıb mı? Xeyr, yalnız əruz vəzində yazıb. İki ədəbi növdə əsər yazıb mı? Bəli, həm lirik, həm epik növdə yazıb. Deməli, Nizamiyə 5 xüsusiyyətdən ikisi aid oldu. Neçəsi aid olmalıdır? Düz cavab üçün biri. Deməli, cavab Nizami deyil. Keçək Füzuliyə. Ərəb dilində elmi fəlsəfə əsər var, mətləul-etiqad. İki ədəbi növ var mı? Var, lirik, epik. Deməli, Füzuli deyil. Vaqif, iki dildə əsər yazmışdır, xeyr. Şahlara ibrət dərsi vermək məqsəd daşıyan əsərlər yazmışdır mı? Xeyr. Bu fikir biraz çaşdıra bilər sizi. Çünki deyə bilərsiniz ki, axı Bax qəzəlində Qacardan danışır, o şahdır. Yəni, şahın başına gələnləri göstərir ibrət üçün. Əslində, bu yanaşma ilk baxışda məntiqi görünə bilər, amma bu əsəri o şahlara ibrət dərsi vermək üçün yazmayıb ki, yəni ey şahlar, baxın görürsüz mənim başıma bəla gətirmək istəyən şahların sonu necə olur? Bu məqsəddə yazmayıb. Ümumi formada insanlara çatdırır fikri və yəni bütün insanlara. Bir də ki, Vaqifin dövründə artıq yəni şah rejimi hardaydı? Azərbaycanda ümumiyyətlə şahlıq rejimi bitmişdi. 1736 Səfəvilər 47-də Nadir Şah vəfat edəndən sonra ümumiyyətlə şahlıq rejimi yox idi. Qonşu ölkələrdən də yəni Qacar idi İranın şahı. O da öləndən sonra yəni onun yerinə kim gəldi? Vaqif ona ibrət dərsi vermək üçün ona bu əsəri yazdı. Belə bir şey yoxdur da. Ona görə də ikini Vaqifə aid eləmirik. Ərəb dilində elmi fəlsəfə əsər, bunu da aid eləmirik. İki vəzində əsər, bəli. Həm əruz, həm heca. İki ədəbi növdə əsər, xeyr. Yalnız lirik növdə. Vaqifdə nə dramatik var, nə də epik var. Deməli, bu 5 xüsusiyyətdən biri Vaqifə aid olduğu üçün cavab C variantı Vaqifdir. Amma hər ehtimala qarşı o birisi variantlarda bir də yoxlamalıyıq. Zakir. İki ədəbi növdə əsər yazıb, bəli, həm mənzum hekayələr var, həm şeirlər var. Sonra iki vəzində əsər yazmışdır, bəli. Xətai'də də həmçinin iki vəzin, iki ədəbi növ. Elə bu ikisinə baxmaq kifayət edir ki, cavabın onlar olmadığını bilək.